Ramazan ayı başlayan ədək Qəzza zolağında ateşkəs rejiminin elan olunacağına ümidlər tükənməsədə İsraillə Həmas arasında danışıqlar dalana dirənib. İsrail nümayəndə heyəti Misrin paytaxtı Qahirədəki 3 günlük toplantının son raunduna gəlmədiyindən müzakirələr nəticəsiz başa çatıb. Netanyahu administrasiyası 6 həftəlik ateşkəs rejiminin tətbiq olunmasından əvvəl Həmasdan azad edəcəyi girovların siyasını açıqlamağı tələb edir. Lakin Həmas hərəkatı döyüşlərin getdiyi bir vaxtda Qəzza zolağında saxlanılan girovlar barədə məlumat toplaya bilmir. Müvafiq açıqlama ilə qruplaşmanın rəhbər şəxslərindən olan Bessam Naim çıxış edib. İsrailli məhbusların taleyi ilə bağlı hər hansı təfərrüatı bilmək mümkün deyil, çünki onlar müxtəlif yerlərdədirlər və müxtəlif qruplar tərəfindən saxlanılırlar. Biz onların taleyini bombardman və İsrailin həyata keçirdiyi aclıq siyasətinə görə bilmirik, deyə Naim CNN-ə müsahibəsində bildirib. Qəzza zolağında silahlı toqquşmalar isə fasiləsiz davam edir. İsrail ordusu Xan Yunis, Rəfah və Cəbəliyə qaçqın düşərgələrinə növbəti dəfə raket zərbələri endirib. Qəzzanın səhiyyə rəsmilərinin sözlərinə görə partlayışlar son sutka ərzində 97 fələstinlinin həyatına son qoyub. 120-dən çox mülki şəxs yaralanıb. Hava zərbələri Cəbəliyə qaçqın düşərgəsində ağır dağıntılar törədib. Qəzza zolağının cənubunda göydən ölüm yağarkən, şimalında isə aclıqla üzləşən məcburi köçkünlər sağ qalmaq üçün gözünü havaya dikib. İordaniya digər ölkələrində iştirakı ilə bölgəyə təyyarələrdən paraşutla humanitar yardım bağlamaları atıb. Anklavın mərkəzində isə yardım gözləyən məcburi köçkünlər növbəti dəfə atəşə tutulub. Ölən və yaralananların dəqiq sayı məlum deyil. Son məlumatlara görə Qəzza zolağında humanitar böhran daha da dərinləşib. Mən Kamal Advan xəstəxanasının reanimasiya şöbəsində işləyirəm. Bu xəstəxanada uşaqlar arasında belə hallar çoxdur. Qısa müddət ərzində uşaqların qidalanmaması səbəbindən 13 ölüm hadisəsinin şahidi olduq. Təbii ki, analar da qida çatışmazlığından əziyyət çəkirlər. Şiddətli susuzluq halları da var. Bu, uşaqlara mənfi təsir göstərir. Ümumdünya Səhiyyə Təşkilatı Qəzza zolağında uşaqların aclıqdan öldüyü ilə bağlı xəbərdarlıq edib. Qurumun baş direktoru Tedros Ghebreyesus, ərzaq çatışmazlığının münaqişə zonasında 10 az yaşlının həyatına son qoyduğunu açıqlayıb. Xəzər Əbdüləliyev, Xavər Əliyeva, Nərmin Kərim, ASTV Xəbər.